Axşamınız xeyir. Hərbi vəziyyət ağır olaraq qalır. Ukraynanın 4 vilayətinin ərazisində Rusiyanın işğal etdiyi bölgələr var və bu rayonların azad edilməsi istiqamətində əməliyyatlar davam etdirilir. Hazırda döyüşlər Lugansk, Donetsk və Zaporojyedəki təmas xətlərində gedir. Paralel olaraq Rusiya artilleriyası Ukraynanın çeşitli bölgələrini müntəzəm qaydada hava hücumlarına məruz qoyur. Son sutkada Odessa, Mikolayev və Zaporojye istiqamətində Qara dənizdən kamikadze uçuş aparatları ilə hücumlar təşkil olundu. 15 ədəd raket atıldı, bunların 10-u havada zərərsizləşdirildi, 5 kamikadze aparatı isə yenə də əhalinin istilik və enerji təchizatını hədəf aldı. Hərbi Hava Qüvvələri Komandanlığı hücumların təşkil edildiyi raketlərin İran istehsalı olan kamikadze aparatlar olduğunu təsdiqlədi. Məsələyə Prezident aparatından Mikhail Podolyak münasibət bildirdi. Podolyak dedi ki, Rusiya və İran rejimlərinin iş birliyi artıq təkcə Ukrayna üçün təhlükə yaratmır. Bu iki ölkənin hərbi əməkdaşlığı mədəni dünyanın inkişafı və təhlükəsizliyi baxımından da ciddi təhdid təşkil edir. Hazırda Odessa, Mikolayev və Xersonun böyük bir bölümü elektrik enerjisindən məhrumdur. Elektrik problemi elə paytaxt Kiyev üçün də keçərlidir. Elə bu dəqiqələrdə də şəhərin yarısından çoxu işıqsızdır və elektrik bölgələr üzrə, rayonlar üzrə fasilələrlə verilir. Energetiklər 24 saat dəyən zərərin, dağıntıların aradan qaldırılması və təmir bərpa işləri ilə məşğuldular. Belə son durum bu şəkildədir Ukraynada. Məndən bu qədər hələlik.